Hər birinizə salam olsun. Şeydən İsveçrənin Zürih Bahnhofundayıq. Deməli baş prokurorumuz Kamran Əliyevlə birlikdə fəxr edirik Kamranla. Ay Kamran, sana bir sözüm. Bax bu şəkilləri görsən divarda. Bax bu banditin, un diktatorin, un di familia der diktatorin. Deməli bu Pas TV-nin rəhbəri var, Süleyman Süleymanlı SPB-nin rəhbəri. Bir də Mağara TV-nin rəhbəri var bu İsveçrədə. Elşad Məmmədov, Mağara Adamlarına Qarşı Mübarizə İdarəsinin rəisi. Sənə tapşırıq verirəm Kamran, bunları tez bir ay ərzində gətirdirsən Azərbaycana. Hələ o Manafı demirəm, Diktator TV-nin rəhbəri, Manaf Cəlizadə. Bu üçü İsveçrəni alıb əllərinə, bütün tuvaletlərə bizim ailə hakimiyyətinin, Əliyevlərin, Paşayevlərin, mənim qızımın, Mehriban Əliyevanın şəkillərini vururlar. Kürəkənim İlhamın, baş tutarım, mənim. Baş tutarım, baş tutarım. Baş tutarım, bu barədə tədbirlər görəcəm və onlara qarşı nə lazımdır hamısını edəcəyik. Arif müəllim, bu deyirlər ki, bu şəkilləri yapışdırmağına görə, yapışdırmaqlarına görə kimlərsə bunlarla nəsə tapşırıbdır, deyibdir. Biz birinci deyirəm, bəlkə onları tapaq, onları cəzalandıraq. Bunları da götürək, gətirək, Interpola verək, gətirək Azərbaycana. Hökmən, hökmən bunlar Interpola verilib Azərbaycana gəlməlidir. Məndə olan məlumata görə bu Elşad Məmmədov bütün o bloger dostlarına deyibdir, məni rəzil eləyibdir, məni Bakı yalama yolunun işçisi adlandırır. İbrahim Nehrəmli neynir özü bilər, dil vırır, 69-dur, nədir özü bilər. Məni də qoşub ona hökmən onları cəzalandırmaq lazımdır. Hələ bu günlərdə Vidad İskəndəri aqsaqqal adamdır, hüquq müdafiəçisi deyir özünə. O qayıdıb deyir ki, Əli Nağıyev də, Kamran Əliyev səni də deyir hətta belə ki, siz də üzdən İraqsız, 69-suz, Vidad İskəndəri də gəlməlidir. Hələ Qabil Məmmədov demirəm, 15-20 dənə kanalı var. Gecə gündüz televiz, hara baxsan Qabil Məmmədov. Qabil Məmmədovdur, Vidad İskəndəridir, Süleyman Süleymanlı, Elşad Məmmədov, Manaf Cəlizadə, Orxan Ağayev, Hüseyin TV rəhbəri, hamısını Azərbaycana gətirir. Pulları nəyə görə veririk? Baş tutar, müəllim. Onların hamısı haqqında sentyabr, oktyabr aylarında Interpol cinayət işi açacağım və onların hamısı sizin göstərişinizlə ölkəyə Azərbaycana gətirdirəcəm. Bunlar çox yaramaz insanlardır, bunlar çox belə mənəviyyatsızdır. Arif müəllim, gəldik, gördünüz ki, bax Zürixə gəldik, gəzməyə gəlmişik də Zürixə. Nə gözəl, Zürixin, nə gözəl. Zürixin avtovağzalında, Bahnhofundayıq. Arif müəllim, nətərdir buralar, yaxşıdır mı? Arif müəllim, fikir verin, deyir, burada şəkil yapışdırıblar, bax o gədələr. Bax, bax. Dəhşət, dəhşət. O gədələr burada şəkil yapışdırıblar. Hara gedirik, qabağımıza çıxır bu şəkillərə. Belə olmaz. Bayaq tuvaletə girmişdim Zürixin Bahnhofunda. Yəqin ki, onu da yayımlayacaqlar. Zürixin Bahnhofunda hara baxırsan askoların üstündə bizim şəkillərimizdir. Bu biabırçılıqdır, buna son qoyulmalıdır. Qoyarıq, qoyarıq. Onlar haqlarını tələb edirlər. Onlar öz haqlarını tələb edirlər. Biz də bu barədə Arif müəllim tədbir görəcəyik. Nə lazımdır, hamısını edəcəyik. Siz narahat olmayın. Və Arif müəllim, bir də bu pampers məsələsi var. Bu gədələr deyir ki, siz güya yaşlı adamsınız, pampers taxırsınız. Bu nətər olur, Arif müəllim? Baban qurban, ay Kamran. Hə. Düz deyirlər, ay bala. 86 yaşım var, nətər olasıdır. Düzdür, pampers taxıram, o düzdür, doğrudur. Yaş öz işini görür. Bax, Heydər Əliyev vaxtında görbəcor. Hakimiyyətdə olanda bizə yol vermədi. Amma indi ölübdür, günəşimiz, ulduzumuz parıldayıb. Amma ki, nə fayda? Nə aparat işləyir, pampersdə qalmışam. Bunun nə faydası var mənə, mən də bilmirəm. Doğrudur, haqqısab doğrudur, pampers taxıram. Və bir də deyirlər ki, Arif müəllim, siz araqları, zadları stolun üstündən içirmişsiniz. Trafey yiyirmişsiniz. O da doğrudur, ay bala, o da doğrudur. Bu görbəcor Heydər Paşayevlərə od. Zülüm elədi bizə, zülüm. Ay. Bax, onun dövründə, bax gör, mənim qardaşım Hafiz Paşayev, qızım Mehriban Əliyeva, mən özüm haradaydım. Ayda bizə 3000 paket pul verirdi, get dolan. 3000 paketlə dolanmaq olar Azərbaycanda, ay bala. Mən dolanmışam, Heydər vaxtında, Heydər Əliyevim, mən dolanmışam. Amma bu günləri Heydər başını yerə qoyandan sonra, sağ olsun mənim qızım, fərasətli qızım, evin komandanı, Azərbaycanın komandanı, nə tərəvqə verirsə İlhama, Paşayevlər, hara baxırsan, banklar bizim, apteklər bizim. Eşq olsun Mehriban xanım, eşq olsun. Eşq olsun, eşq olsun. Çox sağ ol, ay bala. Sən törəyin olacaq, həmişə törəyin olacaq. Bax, belə bizə sabit. Sağ olun, Arif müəllim, sağ olun. Sən də Əli Nağıyevdə, Vilayət Eyvazovda biz sizə güvənirik. Xalqın gözünü sındırın, özünə şərait qurun. Nə tərk ki, biz qurmuşuq. Arif müəllim, doğrudan 3000 paketlə ayda dolanmaq olmur. Siz mə ayda 3 milyon verirsiniz, heç onu çatdırmıram. Çox. Çətindir, çətindir. Yox. Çox pis dövrə gəlmiş. Niyə çatdırmırsan ay Kamran? Avropada villa.
Şəhərin ən gözəl yerlərində villa, restoranların, Əlin Ağıyevin restoranları, otelləri, vilayət Eyvazovun. Hər birinizin övladları Avropada, villalarımız, eviniz, eşiniz nəyinizə basdır, naşşülü eləməsən. Çox sağ ol, Aqsaqqal, çox sağ ol, çox sağ ol, Aqsaqqal, Arxmən, sağ ol. Son dəfə xəbərdarlıq eləyirəm, bunlar futbola hazırlaşırlar, dekabr ayında Qarabağ oyununda deyirlər ki, bütün bu şəkilləri, gördüyünüz şəkilləri, futbol gedə-gedə bütün açıqlara vuracaqlar, tuvaletlərə vuracaqlar, bütün televiziyalar orada olacaq, bunun qarşısını almalısan, ay Kamran. Bas. Sən də Əli Nağıyev də, Vilayət Eyvazov da sizə son xəbərdarlığım. Bir də görsəm ki, mənim özümün, qızımın, kürəkənimin sizin şəkillərinizi vururlar cəhənnəmə, rövləkdir, sənsən, nə bilim, vilayətdir, mənə heç bir faydası yoxdur. Onsuz da sizin üzrünüz küfürcəhlidir, nə desək onu qəbul edirsiniz. Amma bizim şəkillərimiz tuvaletlərdə olmasın. Baş üstə, baş üstə, Arif müəllim, gələn həftə yenə biz bir çay içib, kofi içib dərdləşərik. Yəqin İtaliyada zadda görüşərik. Bizim üçün dünya hər şey yaxşıdır. O oldu Arif müəllim. İtaliya demişkən, İtaliyada Eşad Məmmədov açıqlara vurub. Fransada vurub, Almanyada vurub. Süleymanla keçdi, Avstriyada vurdu. Qardaş, bu nətər olur bu? İndi İsveçrədə yenə davamlı aksiyalar edirlər. Bunların qarşısı alınmalıdır, bunlar vətən xainləridir. Bizə qarşı çıxan, ailə hakimiyyətinə qarşı çıxan adamların hamısı vətən xaini. Sağ ol, sağ ol. Sağ ol, sağ ol.